Qəbələ rayon Meşə Mühafizəsi və Bərpası İdarəsi növbəti ağac əkmə kampaniyasına start verib. İl boyu davam edən bu kampaniyada müxtəlif növ ağaclar iqlimə və şəraitə uyğun olaraq əkilməkdədir. Qəbələ rayonunun Zarağan Meşəbəyliyi ərazisində keçirilən aksiyada tuya, şam və kotalpa tipli ağaclardan əkilib. İdarənin əməkdaşları, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Qəbələ şöbəsinin əməkdaşları, Şahdağ Milli Parkının əməkdaşları da təşəbbüsə qoşularaq ağac əkmə kampaniyasında iştirak ediblər. Rayon ərazisində təmiz ekoloji mühitin yaradılması və yeni yaşıllıqların salınması üçün 1000 ədəd müxtəlif cinsli ağacların tinqləri əkilib. Ağacların suvarılması üçün xüsusi su maşınları cəlb olunub. Sakinlərin xüsusi səliqə ilə əkdiyi tinqlərin dibləri bərkidilib və suvarılıb. Əkilən yeni ağaclara hər həftə qulluq edilməsi qərarı alınıb. Yaşıllıqların sayının artırılması istiqamətində keçirilən bu aksiyanın gələcəkdə də davam etdirilməsi nəzərdə tutulub. Hər il yaz payız mövsümlərində dövlət grant tapşırıqlarına uyğun olaraq ağac əkmə kampaniyası keçirir. Ağac əkmə kampaniyasında daimi sahəyə tuya, şam iştirləri və digər yarpaq iştirləri köçürülmüşdür. Avva Qurbanqızı, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ. Son vaxtlar regionlarda kənd təsərrüfatının inkişafı bütün sahələrlə yanaşı bağçılığa da böyük maraq oyadıb. Belə ki, artıq iqlim şəraitinə uyğun şəkildə yeni meyvə bağları salınır və bölgənin potensialına uyğun yeni tinklər, çalğaltılar və meyvə ağacları əkilir. Məhz meyvə bağlarının salınmasında kənd təsərrüfatı mallarının daxili bazara, eləcə də xarici bazara satışa çıxardılaraq insanlara keyfiyyətli və yeni dəyişdirilməmiş meyvələrlə təminatı təqdim etmək məqsədi daşıyır. Bununla yanaşı dünya praktikasında müasir tipli heyvandarlıq komplekslərinin ətrafında meyvə bağları və yaşıllıq zolaqları salınır ki, bu həm meyvəçiliyin inkişafına, həm də heyvanların hava yolu ilə yoluxacaq yoluxucu xəstəliklərin qarşısının alınması məqsədi daşıyır. Məhz belə praktikaya Qəbələ rayonunda salınmış müasir tipli meyvə bağlarında da rast gəlmək mümkündür. Salınmış meyvə bağının ümumi sahəsi 47 hektardır. Gələcəkdə bu bağların genişləndirilməsi nəzərdə tutulub. Artıq meyvə bağlarında dərmanlama işləri aparılır və bağlar zərərvericilərə qarşı dərmanlanır. Bununla yanaşı yaz tarla işləri görülməkdədir. Onu da qeyd edək ki, meyvə sahəsində ağaclar müasir tipdə damcılama üsulu ilə suvarılır və ağaclara xüsusi tipdə aqrotexniki qulluq olunur. Təsərrüfat gücləndirilmiş iş rejiminə keçib. Hazırda təsərrüfatda tinglərin ətrafı alaq otlarından təmizlənir. Bağı ferma ətrafında 47 hektar olaraq mühafizə zonanı almaq üçün təmasda olan, çöl təmasda olan virus xəstəliklərə qarşı bir neçə ölkələrdə biz öz gözümüzlə onu müşahidə eləmişik. Yəni bu tipdə, bu prinsipdə bu fermaların əhatəyə alınmışdır. Avva Qurbanqızı, İlham Əhmədov, Sərxan Məmmədov, Qəbələ.